Azərbaycanda 6 12 aprel tarixində koronavirusa yoluxma ilə bağlı pik qrafik müşahidə edilib. Big Azın məlumatına görə, bunu Nazirlər Kabineti yanında aparativ qərargahın keçirdiyi mətbuat konfransında Tibbi ərazi bölmələrini idarə etmə birliyinin idarə heyətinin sədri Ramin Bayramlı bildirib. Sədri qeyd edib ki, Ölkə ərazisində elan edilən sərt karantin rejimindən çıxdıqda ikinci dalğaya doğru bir artma halları gözlənir. Biz bu dalğaya əvvəlcədən hazırıq. Aparılan elmi statistik təhlillər göstərir ki, ikinci dalğanı yaşayacağıq. O qeyd edib ki, vətəndaşlar qaydalara əməl etməlidirlər.